Gol 1-0 hesabıyla Qarabağ MOİKƏ Xankəndi stadionunda qalib gəldi. Xəbərin möhtəşəmliyi oyunun heç-heçə bitməməsində deyil. Xəbərin möhtəşəmliyi oyunun Xankəndidə keçirilməsi idi. Düz 35 ildən sonra azərbaycanlılar tarixi torpaqlarına qayıdır. Həsrət qaldığımız havasını uduruq. Həsrət qaldığımız suyunu içirik. İndi Xankəndinin suyundan Fəxrəddin müəllimdən bir yerdə. İndi bu yana tut. Sən də. Bumbuz bulaq. Torpağını addım addım, qarış qarış, asta-asta gəzirik. Heç yerə, heç nəyə tələsmirik. Möcüzəni reallığa çevirənlərə şahidlik edirik. Bir sözlə, ayaqlarımız Xankəndidə sevgi ilə addımlayırdı. Erməni əsarətindən azad edilən Xankəndi 100 il ərzində olmadığı qədər azad və millidir. Bu milliliyin kökü həm də xalq-ordu-dövlət birliyinə sökənir. 2020-ci ildə xalq-ordu-dövlət əl-ələ verib keçidi tikanlı məftillərlə dolu yola çıxdı. Bu yolun sonunda bizi nələr gözlədiyindən tam əmin deyildik. Amma ordu, xalq, dövlət birliyi bizi qalib etdi. Məhz bu birliyi sayəsində möcüzə hesab etdiyimiz Qarabağa qayıdış real oldu. Nağıllara inanmayanların da yuxusu üçün oldu. Bu dünyada cənnətin var olub olmadığına inanmayanlar elə cənnəti Xankəndidə gördülər. Xankəndi ilə əlaqədar böyük zəfərimiz, böyük hadisələr məndə elə bir təəssürat yaradır ki, elə bir mən bir nağıl aləmindəyim, nağıl içindəyim. Ancaq baxın, Azərbaycanın prezidenti, bizim Ali Başkomandan İlham Əliyevin sayəsində, Azərbaycan ordusunun şücaəti, qəhrəmanlığı sayəsində sən demə, nağıl gerçək ola bilərmiş, nağıl real ola bilərmiş və bu doğrudan da ikili standartlar dünyasında Azərbaycan xalqının başda İlham Əliyev olmaqla böyük bir qələbəsi, böyük bir zəfəridir. Həm fiziki mənada, yəni ki, torpaqların bərpa olunması, Azərbaycanın tam şəkildə öz torpağının sahibi, tam şəkildə öz torpağının sahibi olması bir tərəfdən, o bir tərəfdən də sırf mənəvi mənada, yəni mənəvi dünyamızın içində də bir, hər birimizin, hər bir Azərbaycan vətəndaşının mənəvi dünyasının içində də bir zəfər var. Elə bil ki, insan öz-özünə qalib gəlib, elə bil ki, insan indiyə qədər olmayan dərəcədə öz xalqı ilə bir yerdədir, öz torpağı ilə bir yerdədir. Bu torpağın arxavası onun daxili aləminin içindədir. Bakıdan Xankəndiyə uzanan yol 329 kilometrlik məsafədir. Bu məsafəni qət edənlərin gözlərinin parıltısı, qəlblərinin titrəkliyi yol boyunca sevgidən xəbər verirdi. Bu, 100 illik əsarətdən qurtulan Xankəndiyə qovuşmağın verdiyi güc idi. Beləliklə, birlikdən güc doğur. Güc isə mesajdır. Ali Başkomandanın oyunun başlaması üçün rəmzi olaraq topa ilk zərbəni endirməsi də mesajdır. Bu gol Azərbaycanın geosiyasi arenadakı uğurlarının həm də ümumiləşdirilmiş izahıdır.